Ey aşina, neden böyle bir canleşmişsin? Ağyar birle olmuyor hem haneleşmişsin. Cingil demiş kulağlarım, qeybetim qırıb, xalvet rəqibilerle mi peymaneleşmişsin? Məcnunam, adam içrə səni şeyri şişəmə, sallam görərsən ey pəri, əfsanələşmisən. Çox rəncilər bəhasinə bir gənci ey könül, qoynunda saxladın deyə viranələşmisən. Rəhmət yağışı tək o qədəmdən düşən türab, əhli nəzər gözümdə nədir danələşmisən? Ey çərx, yaxşı bax mənə, son dönməz aşıqam. Ahım çırağı dövrünə pərvanələşmisən. Zəncirə vurmur, it yerinə qoymuyur neçün? Əsri, o vurma tel səni, divanələşmisən.